Salam yoldaşlar. Riyaziyyat REF kanalında xoş gördük sizi. Bu gün, yəni 7 aprel 2024-cü il 9-cu sinif buraxılış imtahanında riyaziyyat mövzusu üzrə düşən sualların izahına baxırıq. 1-ci sual test kitabçasında 61 nömrəli sual. 8 saatda 480 kilometr yol gedən kater Həmin sürətlə 6 saatda nə qədər yol gedər? Təbii ki, bunlar düz mütənasib miqəyyətlərdir. Nə qədər çox hərəkət etsə, o qədər çox yol gedəcək. Bunu tənasüb kimi yazmaq olar. Onda görə x = 6 * 400 isə, yəni çarpaz vururam da. 6 vur * 480, 8 * x-ə bərabər. Bölüdüm 8-ə. Bu deyilir 360 km, y bəndi. Və ya belə də deyə bilərdin 8 saatda 480 kilometr gedibsə sürəti 60-dır. 60-ı da 6-ya vurduqda 300 60. 2-ci sual. AOB bucağı açıq bucaqdır. Belə bir şəkil təqdim olunub. AOB bucağı açıq bucaqdır. COD AOC COD DOB bərabərdir. AOJ, COD və DOB bərabərdir. Deməli bunların hər biri 60 dərəcədir. 183-ü böldüm. COD bucağını istəyirlər. AOC, COD və DOE bərabərdir. Bəli, hər biri 60 dərəcə. 62 olur. 60 nisbətidir C bəndi. Yəni 180 dərəcəni 3 bərabər hissiyə böldük. 60 3 nömrəli sual. 2 ardıcıl tam ədədin hasilini 1-ni götürək x, 1-ni götürək x+1 ardıcıl tam ədədlərdir. Hasili bunlardan sonra yələən 2 ardıcıl tam ədədin hasilindən, yəni x^2 və x^3 söhbət gedir 4 ardıcıl ədəddən. Bunların hasili bu ikisinin hasilindən 34 vahid kiçikdir. Bu 34 kiçikdir. Onda mən bu kiçik olan hasilin üzərinə 34 gəlsəm, böyük olan hasil yaranar. Çünki bu daha kiçikdir. Kiçikini tapdıq. Bu mötərizəni vurub açıram. x kvadrat üstə x üstə 34. Digər mötərizəni vurub açsam, x kvadrat x-i 3-ə vurdum, 3x, 2-ni x-ə vurdum, 2x, 2-ni 3-ə vurdum, 6. Bu x kvadratları bir-birini aparar. Burda qaldı deməli 5x + 6, burda isə qaldı x + 34. 5x-dan bu x-i çıxanda 4x, 34-dən də 6-nı çıxanda 28. 28-i 4-ə böldüm 7. Yəni bu ədədlərdən ən kiçiyi 7 idi. 7, 8, 9, 10 imiş ədədlərimiz. Bizdən kiçiyini istəyirdi, 7 oldu deyə bəndə 64 nömrəli sual. 20də 17 adi kəsrini faizlə ifadə edin. Yəni 1 hissə 100% deməkdir. Yəni ədədi faizə çevirəndə 100-ə vurmalısan. Buna görə də 20də 17-ni mən vururam 100-ə. Faiz dərsin izahına kanaldan girib ətraflı baxa bilərsiniz. 20-ni 20-yə böldüm 1, 100-ü 20-yə böldüm 5, 17-ni də 5-ə vurdum 85%. 64-də A e bənd. 65 nömrəli sual. 65 nömrəli sualda belə bir şəkil təqdim olunub. Bu şəkli çəkək. Deməli M, E, N sonra F və O. MN və E parçaları O nöqtəsində çəşirərək yarıya bölünürlər. Bu iki dənə parça yarıya bölünür. Bura bura bərabərdir. Bura da bura bərabərdir. M-dən E-yə 9dur, M-dən N-ə 16. M-dən E-yə 9dur. Aha, M-dən E-yə 9dur, M-dən N-ə 16dir. Bu bu xətt bitöv 16dirsə, o zaman bu 8 8 olaraq bölünəcək. E-dən F-ə 10dursa, o zaman burada 5, burada 5 olaraq qalacaq. NF 10-un perimetrini tap deyir. NF o Deməli, bu, ki, bu üç bucağın iki tərəfi və onun arasındakı müəyyən bir alfa bucağı var. Tərəfləri isə 8 və 5-dir. Elə digər üçbucaqda da 2 dənə tərəfi 8 və 5-dir, aradakı bucaq alfa-dır. Deməli, bu üçbucaqlar bərabər üçbucaqlardır da, hə? bərabər üçbucaqlardır. E, alfa-nın qarşısı 9 olduğundan, burdakı alfa-nın da qarşısı 9 olur. Perimetri 8 + 5 + 9 olur. 22. Yəni V metr bərabərdir 8^5^9 bərabərdir 22.65də B bəndidir. 66. Yəni əslində bunu birləşdirəndə burada paralloqram yaranırdı. Diqonalları kəsişmə nöqtəsində e, diaqonallar kəsişib kəsişmə nöqtəsində yarday bölünən dörbucaqla paralloqramdır və qarşı tərəflərin bərabərliyindən belə nf də 9 oldu. 66-cı sual. Ox oxuna nəzərən -3 5 nöqtəsinə simmetrik olan göktəni göstərin. Yəni ox oxuna nəzərən -3 və 5 ilə simmetrikdirsə, o zaman y-nin koordinatı ox oxu nəzərindəndə x qalır, y-nin koordinatı əksinə dəyişir. O zaman söhbət gedir mənfi -3 mənfi -5 nöqtəsindən bunun x-ını saxlayıb y-ını dəyişəndə -3 -5 və ya bunun x-ını saxlayıb y-ını dəyişəndə -3 5. Söhbət -3 -5 nöqtəsindən gedir. C bəndi. 67 nömrəli sual. 67 nömrəli sualda bizə nə deyirlər? Deməli, qarşılıqlı sadə a/5 və b ədədi. Bunlar qarşılıqlı sadə ədədlərdir və əkobları 420-dir. Bular qarşılıq misalda deyir ki, bunların əkkobu 420-dir. Sonra da deyir a * b ^ 7b isə 450-dir. b-ni tap. Qarşılığı sadədirsə, əkkob onda elə bunların hasilinə bərabərdir. Yəni bunları nəçobu elə bunların hasilidir. Əkkobu da 420 verdiyinə görə bu bərabərdir 420-yə. Möhtərazanı atsam ab ^ 5b 420-dir a b üçdə 7 b-ni isə mənə veriblər. 450. Elə aşağıdakı tənlikdən yuxarıdakını çıxdıqda 7 b-dən 5 b çıxarsam 2 b, 450-dən 420 çıxdım 30. Deməli b 30/2 15 olur. 67-də d bəndi. 68 nömrəli sual. 53-ün kvadratı çıxılsın 13-ün kvadratı bölünsün 40-ın kvadratı çıxılsın 26-nın kvadratı üstə 66 vurulsun 56 ifadəsini sadələşdirin. Yuxarıda heç çox düşünməyə gələk yoxdur, müxtəçə vurma düsturudur təbii ki. Bir dəfə 53-dən, yəni a kvadrat - b kvadrat düsturudur da. 53-dən 13-ü çıxdım 40. Bir dəfə də 53-nə 13-ü topladım 66. Bəs aşağıdakı ifadə mənə nə verir? 40-ın kvadratı - 20 26-nın kvadratı. Bir də 66 vurulsun 56. Və bu cəminin və ya fərqin kvadratını vermir. Ona görə mən burada yenə yuxarıda istifadə etdiyim düsturdan istifadə edirəm. 40-26 14. 40 üstə 26 66 + 66 vurulsun 56. Yuxarı 40 vurulsun 56 Aşağıda isə 66-nı ortaq vuruq çıxardanda 14, bunu çıxartdım da, üstə qalsın 56 qaldı. Yuxarısı 40 vurulsun 56, aşağısı isə 66 vur 70. 40 vurulsun 56, 66 vurulsun 70. Hesab xətası edib etmədiyimi yoxlayıram bir dənə. 66 14 66 56 üstündür. 56 üstə 60 70 bəli 40-ı böldüm ona 4, 70-i böldüm ona 7. 7-ni 7-yə böldüm 1, 56-nı 7-yə böldüm 8. 8-i 2-yə böldüm 4, 66-nı 2-yə böldüm 33. 33 qobud ədədlər aldım mən 16 böl Deməli bir də baxım 53 - 13 40 53 13 66 40 - 56 14 66 66-nı təzədən götürəndə qalır 14 üstə 14 üstə 56, yəni 70 40 56 66 70. Ona 4 dəfə, ona 7 dəfə orada qaldı. 70-i ona 7 78 dəfə, 8 * 2 = 4. 83 İndi gəl. İfadəsinəcavabın 40 - 26 belə də 14. 40 üstə 26 etdi 66. 60 14 üstə 60 70. Aşağına düz yazmışam. 66 vur 70. Əbən burada 66-nı təzədən götürdüm. Belə də 6 yazmışam. O 66 idi. 40 üstə 53 də onunsa 66 idi. Götürüb yəndən 66 idi bu. Amma sözü çox bu dədətdə rəmsi. 66 yuxarıda da 66 var. Aşağıda da 66 var. Mən bayaq 66-cı səhifə 96 yazmışam. Aha, bu 66-lar p1-ni bir götürdüm. Bu 66 da, bu da 40-dır. Yuxarı 40 * 66, aşağıında düzə hesablamış. 40 / 70-də onu ixtisar etdikdə 4 / 7. Bəbən. 60 9-cu sual. Koordinat müstəvisində ABCD kvadratının A(-2, 3), B(4, 3) Z4-3 təpələri verilib, D nöqtəsinin koordinatlarını soruşur. Bunun şəklini çək çəkib özümüzü çox yormadan həll edə bilərik. Əgər xüsusi şəkildə bir fərlilik verilsə, onda diaqonaların kəsişmə nöqtəsindən nəzərən hesablayırıq. Məsələn, A nöqtəsinin koordinatı deməli 2 3-dür. A nöqtəsinin x-i -2, y-i isə 3. Bu bu A nöqtəsi. B nöqtəsinin x-ı 4, y-i isə 3. y isə 3. C nöqtəsinin x-ı 4, y-ı -3. Mənfi -3. Deməli, artıq kvadrat gözəyarı olaraq görsən. Məsələn, bir tərəf bura, bir tərəf bura, yəni təqribən D nöqtəsi də buralarda bir yerdə olmalıdır. Bu da rahat görsən ki, sağa A nə qədər çıxıb? 2 çıxıb. Məntə D nöqtəsi də 2 çıxmalı idi. Yəni D nöqtəsinin x-i oldu -2 və aşağıı 3 düşüb -3. -2, -3, 69-da D variantı. Biz bunu belə də yaza bilərdik. Bəs e, A və C-nin ortasını tapardım. A və C nöqtələrinin ortası, çünki diaqonal larının kəşmə nöqtəsidir. Ucları toplayıb bölərdim 2-yə. Deməli 4-lə -2-ni topladım, 2-ni 2-yə böldüm, 1. 3-3 topladım. 0 0 2-yə böldüm, 0. Yəni ortanın koordinatı olar 1 0. Onda elə DB-nin də ortası 1 0 olmalıdır. Yəni 4-lə x-i toplayıb 2-yə böləndə 1 eləməlidir. 4-lə x-i toplayıb 2-yə böləndə 1 eləməlidir. 3-lə də y-i toplayıb 2-yə böləndə 0 eləməlidir. Deməli x-ə qaldı -2 y geriyə qaldı. Tənasıbı həll edəsəm 3də y0 y oldu -3. Yenə biz də onsuz -2 -3 cavabını. Şəkildən də rahat görsənir belə, diaqonalaların kəşmə nöqtəsindən nəzərən də yazmaq olar. -2 -3 dediyi 69-da D bənd. Gedirəm 70 nömrəli suala. Modulda -2 vur modulda -3 üstə gəl -1-in üstü 7 vur mötəlecədə modulda -2 çıxılsın 2. Çox rahat sualdır, lakin diqqətli olmaq lazımdır, hesab sərfləri etməmək deyə. Məsələn, bilirəm ki, mən mötəlecəyə insi hesablanmalıdır, bu vurma hesablanmalıdır, bu vurma hesablanmalıdır. Sonra ifadələr toplanmalıdır. Yəni birinci bu hasilə hesablayabilirəm elə. Modulda -2 iki, elə 2-dir, modulda -3 üç, elə 3-dür. 2 vur 3 etdik 6. Keçirəm bu biri tərəfə. -1-in üstü 7 elə -1 deməkdir. Vur. İndi bu mötərizənin içi. -2-nin modulu elə 2-dir və 2-dən də 2 çıxdıqda edir 0. -1-i 0-a vurdun, 0. Sualın cavabı qaldı 6, 70-ci sualda. 71 nömrəli sual İki kitabın qiyməti 78 manatdır. Biri o birdən 5 dəfə bahadır. Biri xdır, biri 5xdır. 6x 78dirsə, 78-i 6-ya böləndə x-a qaldı 13 manat. Yəni biri 13 manatdır, digəri isə 13 x 5 65 manat. Bizdən ucuz kitabı istəyir, 13 manat 71-də B bəndi. 72-ci sual 2002 - 102x = 1000 tənliyini həll edin. -1000 2x solda qalır. 2002-ni sağa atanda 1000 - 2002 onda -102x 1000-dən 2002 çıxanda elə -102 eləyir. -102-ni -102-yə böləndə x-ə qalır 1.72 də A e bənd. 73 nömrəli sual. 3 vur 3 - x böl 4 vur x - 3. Rəsiyən ifadələr dərsində biz bundan kifayət qədər görmüşük, topun izahında da xeyli var. Yəni a - b ilə b - a əks ədədlərdir. Bunları ixtisar etdikdə Önə 1, -1 düşməlidir. Cəriyə isə qalır 3/4 73-də E bərabərdir. 74 A = 1 2 3 5 8 və B = 2 3 4 5 7 9 olarsa, onların birləşməsini soruşurlar. Çoxluqlar birləşdirilərkən Bütün elementlər təkrarlanmadan bir yerə yığılır. Məsələn, 1 A-da var, götürdüm. 2 götürdüm. 3 götürürəm. 4 B-də var, götürürəm. 5 hələ içində var, yenə götürürəm. 6 heç birində yoxdur, götürə bilmərəm. 7, burada 8 var, götürdüm. Burada 9 var, götürdüm. Yəni 1-dən 9-a qədər 6-nı çıxmaq şərti ilə 1 2 3 4 5 7 8 9 7 8 9 olur 74-də. A bəndi. 75-ci sualla davam edək. 75-ci sualda bizə nə deyirlər? Kitab, dəftər və qələmin birlikdə qiyməti 16 manatdır. Kitab, üstə dəftər, üstə qələm. Bunun qiyməti 16 manatdır. Hər birinin qiyməti 2 manat bahalaşsa, yəni kitab olsa kitab üstə 2 manat E, dəftər olsa dəftər üstə 2 manat, qələm olsa qələm üstə 2 manat. Hərəsindən bir dənə almaq üçün nə qədər pul lazımdır? Yəni bu görəsən neçə edir? Onsuz da bir kitab, bir dəftər, bir qələm 16 manat idi. Hərəsi də 2 manata artdı. 3 də 2 manat, 6 manat artdı oldu 22 manat. 75-də A bəndi. 76-cı sual. 76-cı sual. Deməli 76 nömrəli sualda bizə bir çevrənin daxilə çəkilən bucağı, çevrənin mərkəzi və mərkəzi bucağı verilib. Belə. belə bir şəkil təqdim olunub. ABO bucağı 30 dərəcə, yəni bura O mərkəzidir. AC A, C, A CO bucağı 24 dərəcə. Bu bucaqsa 24 dərəcədir. BAC bu bucağın soruşulur. Bu bucaq neçə qolduğun soruşulur. Bu bucaq olsun alfa. Biz də bilirik ki, deməli qövs daxilə çəkilən bucaqdan 2 dəfə böyükdür. O zaman bu bucaq olar 2 alfa. Mərkəzi bucaqsa hər zaman qövsə bərabərdir. Deməli burada 2 alfa. Əgər üçbucaqlar dərsinin yaddağınıza salsaq Sağsa bu dərs izahında da biz demişdik. Həndəsənsis anlayışlarında da demişdik və hər birin həm üçbucaq, həm həndəsənsis anlayışı toplayı izahında kanalda bu videolar var, baxa bilərsiniz. Demişik ki, bu bucaq x, bu bucaq y və bucaq z. Üçünü topladıqda bu bucaq verir. x üstə y üstə z. Deməli, burdan nə çıxır? 30 dərəcə, üstə 24 dərəcə, üstə alfa bərabərdir 2 alfaya. Deməli 30 üstdə 24, 2 alfadan da alfanı çıxdıq. Alfanın 1-nə qalır. 54 dərəcə. 76-cı suala cavab olur 54 dərəcə. Bizdən BAC genişlik idi, bəli 54. Yəni bunu düstursuz da yazmaq olar əsində, belə deyək. Bu xətti uzatdıqda bu bucaq alfa üstdə 24-dür. Yəni bu üçbucağın xarici bucağı qonşu olmayan iki daxili bucağının cəmidir. Yenə bu üçbucağın xarici bucağı, yəni 2 alfa, bu 2 dənə bucağın cəmidir. Yenə oradan bu nəticəyə çıxırıq. Gedirəm 77 nömrəli suala. A parametrinin hansı qiymətində -a -3x/2 < -1 bərabərsizliyinin həllər çoxluğu -4 müsbət sonsuzluq aralığındadır. Burada gəl bunu həll eləməyə çalışaq. Hər tərəfi 2-yə vurduqda -3x < -1 çoxluğu -4 müsbət sonsuzluq aralığıdır. Yəni demək o həllər bunun içindədir. Həllin özü -4 müsbət sonsuzluq olsun. O zaman bunu həll eləməyə çalışsam, -3x-i digər tərəfə atsam müsbət 3x, -1-i digər tərəfə atsam -a/1. Hər tər e deməli, tərəf deməli -3-ü bu tərəfə atdımsa Artıq böyükdür hissəsi ona qaldı da. O zaman x > -a 1/3. Məsələn x > bu ədəd aldı. Mən bu ədəd 10dusa, x > 10-dan. Yəni 10 müsbət sonsuzluq. Bu ədəd 8dilsə, x > 8-dən. Yəni 8 müsbət sonsuzluq. Nə bilim bu ədəd -7dirsə, x > -7-dən -7 müsbət sonsuzluq. Mənə lazımdır ki, -4 müsbət sonsuzluq olsun. Yəni bu ədəd -4-ə bərabər olsun. -12-dən 1 çıxdım, mənfi -13 a-ya qalır müsbət 13. Yəni müsbət 13 olduqda bu ədədi -4 eləyir. x > -4 olur. Beləliklə -4 müsbət sonsuzluq olur. Cavab oldu. 13. Getdim 78 nömrəli suala. 9-un üstü 1/2 + 0,25-in üstü -1 + 32-nin üstü 0,6. 9-un üstü 1/2-nin işi aydındır. Yəni kök altında 9 deməkdir. 3-ün üstü 1/2. Yəni bundan üst çıxdı. Mən adi kəssə çevirsəm burada 25, 25-ə ixtisarda eləm 1/4 deməkdir. Və 1/4-ün üstü -1, 1/4 fırlandı tərsinə oldu 4. 32-ni də bu 0.6-dan azad olmaq üçün 2-nin üstü 5 kimi düşünəsəm və qüvvət də qüvvətə vurulsa, 3^7 5-i vuranda 0.6-ya e, deməli etdi 3, yəni 2-nin kubu 807 oldu 15. 78-ci sualda doğru cavab 15. Gedirəm 79-cu suala. Ölçüləri 6 8 10 olan düzbucaqlı paralelepedin həcmini tapın. Bu sadəcə düzdür sualdır. Düzbucaqlı paralelepedin həcmi a * b * h-dır. Yəni bir eni vur uzunluq vur hündürlük fərqi yoxdur hansı hansıdan. Onsuz da bunların içində bir-birinə vururuq. Cavab olur 480. 80-ci sual. 80-ci sual kvadratik funksiya ilə bağlı sualdır. Kanalda həm toplu izahı, həm dərs izahı ətraflı, qeyd olunub baxa bilərsiz. Deməli, deyir ki, bu y = ax kvadrat üstə bx üstə c kvadratik funksiyasının qrafikidir. Bu cəmə bizdən soruşur. Deməli, aydın məsələdir ki, bu kvadratik funksiyanın təpə nöqtəsinin koordinatları x1 y-sı 0-dır. Onda mən parabolaya üçün a vur x - m kvadratı üstə n düsturundan istifadə edirəm. Və m-i 1-dir ən isə 0. Onda bu nə olur? A vur x - 1 kvadratı üstə 0. Bu yoxdur artıq. Bəs a-nı hardan tapım? Funksiya bu nöqtədən, yəni 0 1 nöqtəsindən keçir. Aparın x-in yerinə 0 qoyum, y-nin yerinə 1. Yəni bax burada y-nin yerinə 1 qoyacağam, x-in yerinə 0. A vur 0 - 1 in kvadrat bərabərdir 1-ə. Bu da 1 a eləyir. Yəni a da olur 1. a-nı 1 tapdım. Bax burada bu qalmışdı da. a-nı 1 götürdüm. Onda nə olur? 1 vur 2 - 1 in kvadratı. Yəni x kvadrat - 2x + 1. Yəni göründüyü kimi a 1-dir. b -1-dir. c də 1 a üstə b üstə 3 c-ni tap. Yəni 1 üstə -2 üstə 3 dənəcə yəni 3 4-dən də 2 çıxdıq. Cavab olur 2. 81-ci sual. Yolun 16-da 9 hissəsi təmir olunduqdan sonra 16-da 9 təmir olunub. Deməli 117 qalıb. Bunlarda deyilir ki, 77 təmir olunmamış qalıb. Yol x qəbul etsə, yolu. Təmir olunmamış 16 + 7x-dir və bu da 77-yə bərabərdir. Onda x nə olur? 77 * 16 / 7 11 * 16, bu da 176 deməkdir. 82-ci suala baxıram. Həlli tələb olunan sualdır. Şirkətin mühafizəsi işində çalışan işçilərdən Namiq müəyyən saat gündüz vaxtı, Qurban isə müəyyən gecə vaxtı növbədə dayanır. Namiq hər saatda 30 manat, Qurban isə 45 manat qazanır. Bu iki işçi 1 sutka ərzində ümumilikdə 14 saat növbədə qaldıqlarına görə cəmi 510 manat əldə edirlər. Namik gün ərzində neçə saat növbədə dayanır və belə bir şərt verilib ki, məsələn, nətənliklər sistemi qurmaqla həll edin. Deməli, onda gəlin belə eləyək, biri 30 manat qazanır, biri 45 manat qazanır. Namik deyək ki, x saat növbədə dayanır. Qurban da y saat növbədə dayanır. Və bunlar 14 saat növbədə dayandılar. Yəni x üstə y bərabərdir 14. Namiq hər saat üçün 30 manat qazanır deyə, x saat üçün 30x manat qazanır. Qurban hər saat üçün 45 manat qazanır deyə, y saat üçün 45y manat qazanır və ümumilikdə 510 manat qazandılar. Namiq neçə saat işləyir deyə bizdən x tənəb olunur. Mən aşağıdakı tənliyi bax bunu. Əvvəlcə 5-ə bölüb sadələşdirirəm. Yuxarıdakı qoy qalsın yerində. x üstə y bərabər 5-ə böldüyüm 6x üstə 9y bərabərdir 102. Və y-i yoxa çıxartmaq üçün yuxarıdakını da 9-a vururam. 9x 9y 90 36. 90 üstə 36. 126 və yuxarıdakindən aşağıdakını çıxıram. 9x - 6x = 3x. 9y-lar bir-birinə apardı. 126-dan 102 çıxanda 24 cavab olur. 24/3 = 8. Yəni Namiq 8 saat işləyir. 8 x 30 240 manat qazanır. E, deməli, Qurban cəmi 6 saat işləyir, çünki cəmi 14 olmalı idi. 6-nı 45-ə vuranda yoxlayıram yazdığımı. E, Demə 8 dənə 30, 240, 6 dənə 45, 240 oda 30, 270 və cəmi 510 manat eləyir. Keçirəm 83 nömrəli suala. ABCD paralelogramının A bucağını təməl BC tərəfini B-dən başlayaraq 3/2 böl, nisbətində bölür. Deməli A B C D bucağı A bucağının təmələnib BC tərəfini qoy bura olsun K nöqtəsi B təpəsindən başlayaraq 3/2 böl, nisbətində bölür. Yəni BK-nın KC-yə nisbəti 2/3-dür. Onda mən BK-ya deyirəm 2x, KC-yə deyirəm 3x. Parallelogramın qarşı tərəfləri bərabər olduğuna görə AD olur 5x. Bu bucaqlar bir-birinə bərabərdir axı. Çarpaz bucaqların bərabərliyi ilə bucaq K ə, deməli AKB də yəni elə bu bucaq da alfaya bərabərdir. Yəni ABK bərabər yanlıldır. ABK bərabər yanlış bucaqdır. Onda elə AB də 2x-ə bərabərdir. Paraloqramın qarşı tərəfləri bərabər. Yəni CD = 2x. -di. Yəni bura alfa alfa idi. Zigzagdan çarpaz bucaqların bərabərlə bura da alfadır. Deməli bu bərabərlik anlayışı üçbucaqda bura da 2x-dir. Paraloqramın qarşı tərəf bərabərliyi ilə yəni bura da 2x-dir. Bu da aydın məsələdir ki 5x-dir. Sualda bizə deyirlər ki AB 18-dir. Yəni AB yəni 2x 18-dirsə x 9 perimetrini istəyir. Perimetrdə 5x bura, 2x bura. 7, bir dənə də 7 obrü tərəf 14x-dır. 14-ü 9-a vuran da olur 126. Yəni 83-cü sual cavab oldu. 126. 84-cü sual. Deməli, bizə belə bir düzbucaqlı təqdim olunub. Onun daxilində də başqa bir düzbucaqlı ABCD düzmü formasında olan çərçivənin perimetri deməli 52-dir. Yəni bu böyük ABCD düzbucaqlısının perimetri P ABCD = 52-dir. Çərçivənin hər tərəfindən 2 sm saxlamaqla şəkil üçün ayrılan hissənin sahəsi 84-dür. Burdan hər tərəfdən 2 sm içəriyə keçid ediblər və burdakı şəklin e, şəkli qoyulacaq. Bu hissənin sahəsi 84-dür. Çərçivənin sahəsini tapaq. İndi gəlin belə deyək. Bu çərçivənin bir yan tərəfinə x, bir yan tərəfinə y deyək. Yəni düzbucaqlının qarşı tərəfləri bərabərdir, axı bunlar x, x. BC də bərabərdir CD-yə bərabərdir y-yə. Və bunun perimetri 52 olduğuna görə, yəni 2 dənə x + y = 52, x + y-ə qalır 26. Bu bir. İndi fiqurə verin. Burdan da 2 sm, burdan da 2 sm gedib. Onda buranın uzunluğu nə qədər olub? Buranın uzunluğu bura bütün AD idi və y idi. 2 bir tərəfdən, 2 bir tərəfdən qısaldılanda bura olub y - 4. Burada bütövlüyü də bilmirəm nə qədərdir, amma bura bütövlüyü də x idi. 2 sm burdan, 2 sm burdan içəri çəkdikdə qısalır, olur x - 4. Və həmən e, düzbucaqlının sahəsi 84. Və mən nə ilə məşğuləm? Bu sistemi həll etmək. Möhtərzən vurub başdıqda xy - 4x 4y üstə 16 = 84. Məndən onsuz da böyü çərçivənin sahəsini isteyirlər. Yəni məndən onsuz da x vur y isteyirlər. Elə burda götürüb 4-ü ortaq vuruq çıxartdıqda qalır x üstə y üstə 16 = 84 və onsuz da x üstə y 26 idi. Aparıb qoyaram yerinə 4 dənə 26 80 24 104 üstə 16 bərabərdir 84. X y-ə nə qaldı? 84 - 16 / 104. 198-dən 16 çıxanda 182. Yəni, əgər hesab xətası etmədimsə, ümumiyyətlə hər hansı bir xətalar olduqda siz bu şərhlər kısmına qeyd edin. X vur Y, yəni böyük çərçivənin n-i vur uzunluğu Nə, ABC dairə çərçivəsinin sahəsini soruşur. Da ABC-ni böyük idi. X vur Y oldu 182. Bu ə, bizə kifayətdir. Yəni X üstə Y 26 idi. X - 4 vur Y - 4 də 84 idi. Gətirib yəni, onun yerinə qoyanda elə tənliyin tərsinə birbaşa XY yaranır. 84 üstə 104 100 mən səhv yazacamlar yərsən. 84 üstə 104 188 edir. 188-dən də 16 çıxanda 172 oldu. Yaxşı, təzədən bir dənə yoxladım. Aha, belə. 85 4 104. Keçək 10-cu suala. 85 nömrəli suala. İki tərəfi 5 və 7 olan 3 üç, sm, e, üçüncü tərəfi natural ədəd olan üçbucaqlar içərisində Ardıcıl olaraq təsadüfü seçilmiş 2 üçbucağın, birincisinin bərabəryanlı üçbucaq, ikincisinin müxtəlif tərəflı üçbucaq olma hadisəsini tapın. Ardıcıl olaraq. Birinci olmalıdır bərabəryanlı, sonra olmalıdır müxtəlif tərəflı. Əgər bir tərəfi 5-dirsə, bir tərəfi 7-dirsə, o biri tərəf üçbucaq bərabərsizliyini görə 5-dən 7-nin fərqindən böyük, 5-nə 7-nin cəmindən kiçikdir. Yəni 2 ilə 12 arasındadır. 2 ilə 12 arasındadırsa bu üçbucağın üçüncü tərəfi ya 2-dir ya 3-dür, 4-dür, 5-dir, 6-dır, 7, 8, 9, 10, 11, 12. Yəni ümumiyyətlə 11 dənə üçbucaq var burda. Deyincə isə ardıcıl olaraq təsadüfən seçilən iki üçbucaqdan birinciyin, yəni birini seçirəm, sonra o birisini seçirəm. Demək Birini seçirəm. Bu seçəcəyim neçə üçbucağın içərisindən seçirəm. 11. Bərabər yanlı olması üçün burası ya 5 olmalıdı ya 7 olmalıdı. Yəni ya 5 ya 7. Yəni 11 üçbucağımın ikisi bərabər yanlıdır. Olur 11də 2. İkinci seçəcəyim də artıq 11 üçbucaq yoxdur, çünki mən onun birini seçmişəm. Qalıb 13 üçbucaq. 13 üçbucaqdan Alımda ümumiyyətlə 11 üçbucaq var idi. 11 üçbucaqdan birini seçdim. Qaldı 13 üçbucaq. 13 üçbucağımın da neçəsi bərabər yanlı deyil? Yəni 11 dənə üçbucağı, 11 dənə üçbucağın ikisi bərabər yanlıdır, doqquzu bərabər yanlı deyil. Hə. Bu 13 bıçağımda 9-u müxtəlif tərəflidir də. Çünki o bir ikisi deməli bərabər yana olmalı deyil. Hə, mən burada ümumi hesab səhv etmişəm. 12-dən kiçik, axırıncısı 11 -dir. olmacaq. Hə, deməli nə oldu? 2 ilə 12 arasında nə ola bilər tərəfləri o zaman? Tərəfləri başlayə bilər 3-dən, bitə bilər 11-də. Üçbucaq bərabərsizliyində 2-dən böyük, 11-dən kiçik. Yəni bizim əlimizdə ilçönbərin ikisi yoxdur. Cəmi 903 üçbucaqlar. 903 üçbucaqımız var. Bu üçbucağın bərabər yanlı olması üçün üçüncü tərəfi ya 5 olmalıdır, ya 7 olmalıdır. Yəni bərabər yanlı hallar 2 dənədir. Müxtəlif tərəfli hallar isə o 9 dənə üçbucaqdan 2 halı bərabər yanlı olan hal idi. Qaldı 7 hal. Yəni müxtəlif tərəfli olma hallarının sayı 7 dənədir. 1-ci seçəcəyim üçbucaq 9 üçbucaq içərisindən seçirəm. Mənə də deyir ki, ardıcıl e, olaraq de, ardıcıl olaraq eyni vaxtı biri seçilir, sonra o biri seçilir. Birincinin bərabər yanlı üçbucaq. Birincinin bərabər yanlı üçbucaq 9 dənədən ikisi bərabər yanlıdır. İkincinini artıq mən 8 üçbucaq içərisindən seçirəm və belə üçbucaqların da 7-si müxtəlif tərəflidir. O zaman 9də 2 vur 8də 7 bu da nəçə eləyir? 4 30 6 da 7 olur. Yəni burada e, hadisələrin ehtimalı tapılıb vurulmalıdır. Yəni kombinzon və ya permutasiya istifadə etmə haqqımız yoxdur proqramımıza görə və ardıcıl seçilirlər. 1-ci üçbucaq, daha sonra 2-ci üçbucaq. Deyirik ki, burada 9 üçbucaqımız var. Bərabər yanlıq halları 2-dədir. Deməli, müxtəlif tərəfli hallar 9 dənədir. Birincisinin bərabər yanlıq olması olmalı. 9-da 2 iki, ehtimal. İkinci e, isə müxtəlif tərəfli olmalıdı. Yəni o qeyriyə qalın 8 dənədən e, birinci bərabər yanlıq idi axı. 8 dənədən 1 bərabər yanlışdır. 7 artıq müxtəlif tərəflidir. Çünki 1 bərabər yanlış seçilə bilər artıq. Bu da 8-də 7 olur. 36-da 7. Ümidvaram ki, burdan nəsə öyrənə bilmisiniz. Növbəti imtahanlarda sizə uğurlar arzu edirəm. Sağ olun, özünüzə yaxşı baxın.